Parabasiya xidmətinin qeydiyyatında olan qadın məhkumlar fərdi sosial reabilitasiya xidmətlərinə cəlb ediləcək. Ədliyyə Nazirliyinin parabasiya xidmətinin və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin təşkilatçılığı ilə Bakı Parabasiya İdarəsində Məhkumların sosial adaptasiyası və reabilitasiyası mövzusunda xidmətin qeydiyyatında olan qadın məhkumlarla görüş keçirildi. Tədbirdə Ədliyyə Nazirliyinin və Sosial Xidmətlər Agentliyinin məsul əməkdaşları, sosial işçilər və psixoloqlar eləcə də şərti məhkum edilmiş və cəzadan şərti olaraq vaxtından əvvəl azad edilmiş qadın məhkumlar iştirak ediblər. Çıxışlarda agentliyin fəaliyyət istiqamətləri və Cətin həyat şərti ilə qarşılaşmış şəxslərə göstərilən sosial reabilitasiya yönümlü xidmətlər barədə ətraflı məlumatlar verilib. Sonra agentliyin sosial işçiləri və psixoloqları tərəfindən hər bir məhkumun ilkin qiymətləndirilməsi aparılaraq, onların risk səviyyəsi nəzərə alınaraq sosial reabilitasiya tədbirlərinə başlanması qərarı alınıb və onların hər biri ilə bağlı fərdi inkişaf planının hazırlanması və sosial reabilitasiya işinin aparılması nəzərdə tutulur. Bu tədbirin keçirilməsində məqsəd məhbusların sosial psixoloji adaptasiyası və sosial problemlərinin həllinə dəstək verməkdən eləcə də parabasiya sahəsində çalışan icra məmurlarında sosial yönümlü yanaşmanın inkişaf etdirilməsindən ibarətdir. Qeyd olunmalıdır ki, penitensiar və parabasiya xidmətlərində cəza çəkən məhkumlar üçün bu yönümlü tədbirlər Ədliyyə Nazirliyi tərəfindən BMT-nin Uşaq Fondu və digər ixtisaslaşmış təşkilatlarla davamlı olaraq aparılır. Səbuhi Sazadə Gün TV-də